Vətəni Amerika olan Kentler qozu artıq Azərbaycanda da sürətlə yayılır. İlk ilindən bar verdiyi, əldə asanlıqla qırıldığı və yağlılığı yüksək olduğu üçün xaricə qoz ləpəzi ixrac etmək istəyən sahibkarlar bu növə daha çox üstünlük verirlər. Sahibkar adətən yerli qozları əkəndən sonra bar verməsi üçün 10 ilə yaxın gözləməli olsa da, Kentler qozunu məhsul üçün gözləməyə ehtiyacı yoxdur. Elə ilk ilində bar verən bu qoz növü yüksək məhsuldarlığı ilə sahibkarların əsas seçiminə çevrilib. Yerli qoz ağızları əkinin 8-ci, 10-cu ilində məhsul verməyə başlayır. 8-ci, 10-cu ilində verdiyi məhsul 25-30 kilo kimi məhsul olur. Amma bunun çox fərqləndirən hissələri var. Məsəl üçün, bu ağacın hündürlüyü maksimum 6-7 metr arası dəyişir və əkinin 2-ci ilindən artıq məhsula düşür. Bundan başqa 4-cü, 5-ci ilində artıq 25-30 kilo məhsul əldə eləmək olur. Yəni 10-cu ilinə çatdığı vaxtlarda isə 120 kilo alan ölkələr də var, 80-100-120 kilo arası dəyişir. Yəni çəkidə məhsullarlığı artır. Yəni hər il üstünə 30% gələrək məhsul daha da artmağa başlayır. Özü də tək-tək yox, salxım kimi bar verən bu qoz ağacı hər budaqdan böyük həcmdə məhsul əldə etməyə imkan yaradır. Məhsulun həcmi digərlərindən gözlə baxanda seçiləcək qədər böyükdür. Həmçinin onun yığımı və istifadəsi də xeyli asandı, belə ki, qabığı çox nazik olduğundan əldə qırılır. Həm məhsuldarlığı artıq olduğu üçün, həm yığım daha da asanlaşdığı üçün sahibkarların xeyli diqqətini artıbdır. Yəni, artıq Azərbaycanın bütün bölgələrində bağızlarımız əkilib. Təxmini say desək, 200 min ədəddən artıq ağızlarımız əkilib və bu 4 ildən sonra o deməkdir ki, Azərbaycanda 6-7 min tondan artıq qoz ixracı olacaq. Və bu hər ay artıraq gedir, yəni hal-hazırda əkin vaxtıdır. Yəni bu mart aylarının axırına qədər, aprelin əvvəlinə qədər əkin vaxtıdır. Yəni bu deməkdir ki, böyük ehtimalla 6-7 min ton qalxacaq, 10 min tonu keçəcək. Artıq sahibkarlar Kentler qoz ağacını böyük ərazilərdə becərməyə üstünlük verirlər. Sahibkar Ayxan Vəliyev bildirir ki, ağac bölgələrə pulsuz çatdırılır. Həmçinin əkin və təlimat qaydası sertifikat da tinglərin üstündə verilir. Eyni zamanda əkinin 4-cü ilinə dək, yəni məhsuldarlığa düşənə kimi ona zəmanət verilir. Belə ki, quruyan, inkişaf etməyən ağac başqası ilə pulsuz dəyişdirilir. Aysel Məmmətli, Elmar Əbilov, Səfər Nəzirov, Carçı.